əvvəla salamla başlayaq sözə. Salam əhli qoy kömək olsun sizə. Üzün haqlıların qapısı açılsın. Qapısı bağlıların qapısı açılsın. Xayiş eləyibdir mənə Pabratski. Adım Şfikdi Leylin Qratski. Dostu qardaşı çıxarmı yadından. Qəşəmi təbrik edək onun adından. Kimin harda yaxşıq olub bu vəziyyəti? Var çoxusunda müşfiqin əziyyəti. Qəşəm xanlar rayon el obasında. Doğulub durmayın 16-sında. Avara yolun seçib qəşəmdir adı. Oğruların yolu ilə addımladı. Kəlməsi vergülsüz afas turokda. Vəziyyəti var İvanovda, surokda. Hörmətimiz var ona sonsuz qədi. Özü qazanıbdır bu qədər hörməti. Bala bağmanlıdan emin min kərə. Qoşulubdur qardaşa təbriklərə. Hər kisinin həməşə xoş olsun halı. Biri də olmasın qolunun qandalı. Doğma qardaşı qeyd edim Asimi. Eyyub maqa doğma qardaş kimi. Qəşəmin ürəklərində vardır yeri. Təbrikdən onlar da qalmır geri. Ürəyə dağ çəkilər, gözünə yaş düşər. O dəmir parmaqlığa qardaş düşər. Şairin asobu sətir bəndi var. Ağcabədi rayon afşar kəndi var. Təbrik edən var, görün kimi deyəcəm. Paqavellası ramka ramili deyəcəm. Qəşəmi təbrik eyləyir bir cür hərə. O da qoşulur xoş arzu istəklərə. Qarakətdən, Ağcabəddən Emil var. Ürəyimizdə o qardaş bunu bil var. Qardaş olubdur Asim qardaşa. Qəşəm üçün də o qardaşdır birbaşa. Ad günüdür nə etməlidir anlayır. Təbriklər qəşəm üçün ünvanlayır. Gürcüstanın Dumanitsa şəhəri var. Kliçka Antoğadı rəsmən anar. Qəşəmlə Paddenni qotaq naradı. Avaraların cərgəsində var adı. Bizim borcumuzdu cümlələr quraq. Mütləq onun da təbrikin çatdıraq. Bu çəkdiyim qəşəmə əziz bir addı. Qəşəmin uşaqlıq dostu Fuatdı. Söyüyüb bir yerdə çatıblar başa. Təbriklərin əsiri Cəmir qardaşa. Gəncədə pas yol kalı vardır isi. Qardaşa qardaş kimidir sevgisi. Bu təbriki çatdıraq İsmayıldan. Pas yol kalı isilə qəbli cayıldan. Hal-hazırda surok yatır içərdə. Kaluqada çox apasını şəhərdə. Yadımızdan çıxarmayaq yad olsun. Qapısı açılsın o da azad olsun. İsinin var qardaşı Sərxan özü. Var qəşəmə onun da təbrik sözü. Təbriki çatdırdım onun adından. Cayılı çıxartarmı yadından. Qəşəmlə çox yaxındı yaxşı dostu. Bizim böyük qardaşımız Yunusdu. Bir üstub nimirdə yerin tutubudu. Lazım olan yerdə yerin tutubudu. Qohum Rafiqində vardı təbriki. Qəşəmin bir sözünü eyləməz iki. Gəncəlilər dizi qoymaz ki leyli. Ağalilərin təbriki vardı xeyli. Mesxeti Türk Rafiq vardır hələ. Düşmanı da düşmana verməz ələ. Ömr eyləyir 16 şəhərində. Təbriki çoxdur qəlbində dərində. Afşardan Azər vardır qoca. Hörməti var adını tutmuşuq uca. İnşallah tapar şəfa dərdinə. Allah əsir gəməz dəva dərdinə. İndi xəstə yatsa da balinsa da. Qəşəm üçün təbrikə qoşulur o da. Dostluğu bacaran çəkər dost yükü. Rus dostların da eyləyir təbriki. Qəşəm olarım çıxmamsan yadından. Hərəsinin öz təbriki öz adından. Dağıstanlı zamin yaddaşımızda. Yaddan çıxmıyır o qardaşımızda. 11 il sürdü
sırok yatıb həsrətdədi, hal-hazırda sırokda dərbətdədi. Qəşəm üçün dostu arka dayağıdı, onun təbrikin deməmək günahdı. Əhatəndə bütün dostu sirdaşın, 16 may tamam olur 30 yaşın. İvanovda salam tarixə isən, Allah qorusun səni fəxrimizsən. Yaxşıya dəstək düzə düz düzdəsən, var ol qəşəm həməşə ürəyimizdəsən. Sarısı də xeynidi həm yerlimiz, buyurublar təbrikə qoşuluruq biz. Orada ötüb keçib idi ən xoşanlar, doğma əziz diyardır bizə xanlar. Qəşəm dünyaya göz açıbdı burada, sağ salamat qayıdar doğma yurda. Sonda qeyd eləyim istedadımdan, qəşəmi təbrik eləyirəm öz adımdan. Olun həməşə xoş günü güzəranlı, qulluğunuzdadır nurlanaranlı. Qulluğunuzdadır nurlanaranlı.